Bu da nəman üçün qazdığım qəbir. Sözsüz ki şeytanın qulağı qar, gözü kör. Bununla da reymül kişi qar olacaq. Oxa görüm nə yazmısan? Sad ibn Vaqqasın oğlundan Həzrət Əmirəlmüminin Yazid ibn Muaviyəyə. Başa düşmədim. Hansı ibn Vaqqasın? Bu səhədin oğlunun adı yoxdur və ya? Də Səndən soruşuram Ömər. Sənin adın yoxdur? Birdə hansı Səhəd Əbu Vəqqas? Əli ilə Məviyyənin davasında bir tərəf qalan Səhəd Əbu Vəqqası deyirsən? Yoxsa Məviyyənin həmişə ondan qorxduğu Səhəd Əbu Vəqqas ki, onu hakimiyyət iddiası elədiyini düşünərək zəhərliyi öldürdü? Yezidin gözü Səhəd Əbu Vəqqasın adına sataşan kimi məktubu oxumadan yandıracaq. Geri belə yazaydın, ürəyi sımmış, dərdi və qəmgin əskər olan, uzun illər dahtasının cəhalətinin, xəjalətinin çəkən, yaxud bütün fəth və xidmətlərini bir səhv ilə gözdən salan Fatih oğulu oldu. Qalanla qulağız. Xəlifətanızın ölümünə necə inanmaq olar? Harun onun yanında cədai idi. Hatəm tayi onun yanında xəsis idi. O İskəndər timsallı ərəbün fəxr idi. İdiləri çoxdu azald. H. Ey Allahın həbibi. Ah xəlifetullah. Oh, ah və hikətibi! Ah, möminlərin zinəti! Ey yeddi iqlim xosrovlarının başının tacı ola. Bu küməlim dilimnən səhifiyə köçürülüb. Ürəyin qan ağlamasıdır. Sənin başına gələn böyük hüzün və müsibətdəndir. Bəs tömər? Ardın oxumağa ehtiyac yoxdur. Bu yazdıklarının hamısı yaltaqlıq və zahirdir. Sən bir kəlmə Numan ibn Bəşirdə nərz eləmək istəyirsən. Muaviyədən elə yazmısan ki, elə bil Yezid də bəli deyəcək. Mən yaşıl sarayın yaltaqlarının dilini yaxşı bilirəm cariyə. Unutma ki, Yezid ədəbiyyatçı və şeir əhlidir. İstəyirsənsə Muaviyənin halvası ilə Yezidin şorbasına çatasan yaz. Kufə elə bir haldadır ki, onun fərsiz hakimi Beyyə çındıranlarla əl bir idi. Çünki bu qiyamçıların başçısı onun qohumlarıdır. Çünki kürəkənin evi möminlərin xəlifəsinin hökumət evinə çevrilib ki, orada Əbu Turabın oğluna beyyyət eləyirlər. Və salam məktubun sonu. Yezidə yaltaxlanmağın və Normanın pisliyi barədə ifrata varmasından reylükünə sahib olmaq istədiyini başa düşür.